Azərbaycan əlifbasında hər bir hərfin öz sıra nömrəsi var. Gəlin bu sıra nömrələrini birlikdə əzbərləyək. A 1 B 2-ci sıra C 3 Ç 4-cü D 5-ci E 6 E 7 F 8 G 9 G 10 H 11 H 12 I 13 I 14 J 15 K 16 G 17 L 18 M 19 N 20 O 21 Ö 22 P 23 R 24 S 25 Ş 26 T 27 U 28 Ü 29 V 30 Y 31 Z 32